Şəmkir rayon polis şöbəsi əməkdaşları rayon ərazisində karantin rejimi qaydalarını pozularaq yas mərasimi təşkil edildiyini müəyyən ediblər. Daxili İşlər Nazirliyinin Gəncə regional qrupundan verilən məlumata görə polis əməkdaşları tərəfindən mərasim dayandırılıb. Ölkədə elan edilən karantin rejimi qaydalarını pozduqları üçün mərasimi təşkil edəndə daxil olmaqla 10 nəfər barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək cərimə olunublar. Digər iştirakçılarla daha profilaktiki söhbətlər aparılıb. Karantin rejimlə riayət etmələri barədə xəbərdarlıq edilib.